Umut'la... Adını da bilmirəm. Nottingham Forest'in... Bakışın adınızı da bilmirəm. Kırmızı formadakı əfsanənin adını seçmiyor ki. Onda ümumiyyətlə yoxdur. Buran kəsirsiniz, buran kəsirsiniz. Demə Guardiola'nın... Rəqabət olmadı o. Rəqabət olmadı. Biraz haqsız rəqabət oldu bu. Yeni bir arada yeni bir motivasiya, həm də ki Newcastle şəhərdə futbolla nəfəs alan şəhərdə. Şəhərdə bir dənə futboldur, bir də futbol stadionunun yanında Aranşirin pubu var. Başqa heç nə yoxdur. Pablo Liga, Ələkbər, Dublindədir. Dublində Liverpool şəhərinə yaxındır. Çox Wimbledon-də. Çox əziyyət çəkməzdir. Niyə Wimbledon? Dublin Liverpool daha yaxındır nəinki. Nəinki London. Nəinki London. Salam dostlar, hoş gördük sizi bu Vizela Media YouTube kanalımızda. Vergaçanın sponsorluğu ilə Tea Time-dəsiz. Ənnəvi 5 çayımızda Premier Liqadan danışacaq. Studiyamızın qonaqları, spikerlərimiz Ələkbər və Əkbər. Hansı ki, onları yalnızca əl ayırır. Hoş gördük dostlar sizi yenə. Salam, əleyküm. Əkbər təkcə zarafatı gülmədin nəsə. Ya, bir dəfə. Bu Aston Villa oyununla bağlıdır, yoxsa zarafatın pis olmağı ilə bağlıdır? Hər ikisidir məncə. Okey, çempionumuz rəsmi olaraq var. Heç oyuna çıxmamışdı. Yəni Chelsea qələbəsi olaraq ehtiyac duyurdu. Steve Cooper hocam Arsenal məğlub etməklə liq komandasını liqada saxladı. Ələkbər. Gələcək razıdılar. Qalyan şiklərin belə deyək olduğu bir komandada onu liqada saxlamaq elə çempion olmaq qədər məncə uğurdur. Necə ki De Zerbi'nin adını çəkirik, necə ki Unai Emery'in çəkirik. Steve Cooper'un həm digərlərini mən çox deyə bilmərəm liqada saxlayanları. Məsələn, Bournemouth'un baş məcəsi. Bournemouth'un baş məcəsi. Bəli, bu Bournemouth'la adını da bilmirəm. Nottingham Forest. Baxışın adınızı da bilmirəm. Bu bir iki komandanın liqada qalması doğrudan da belə çempionluq qədər. Ramir onlara protsif gedirdi, amma almadılar da. O sən demiş karma olmadı da. Olmadı. Karma bizdə oldu. Okey. Deməli biz Manchester City-nin dominasiyonunu görürük Ələkbər. Belə deyək, Bundesliga-ya çeviriblər son 6 ildə 5 dəfə. Farmer League. Manchester City-də elə oyunçular var ki, məsələn, sonunda karyera sonunda Premier Liqa əfsanəsi kimi anılmayacaq, amma halbuki onların 5 Premier Liqaları var. Lampard, Drogba kimlərin daha az Premier Liqa çempionluqları var. İndi qırmızı formadakı əfsanənin adını çəkməyək ki, onda ümumiyyətlə yoxdur. Buranı kəsərsiz. Nə fikirləşsən bu arada Premier Liqanın gələcəyi barəsində? Bu Pep Guardiola belə deyə bu buranı çevirib Fransa və Almaniya liqasına. Səncə belə davam eləyər yoxsa? Yox, məncə davam eləməz. Yəni yenə treble-dan utsa ümumiyyətlə yəni pik xəttinə çatacaq məncə və ümumiyyətlə mən elə fikirləşirəm bu il bəlkə olmasa gələn il artıq yəni sadəcə stimulu qalmayacaq. Yəni çünki hər il udur. Əsas məqsəd də Çempionlar Liqası idi. Onu da qazansa yəni şəhərə yəni belə deyək də hədiyyə verəcək bunu və ömürlü yəni tarixə düşəcəkdi. Yəni İngiltərə futbolu heç yəni artıq bir neçə tarixi var ki, Premier Liqada ən çox gol yığan, ən çox xal yığan, ən çox gol vuran. Kifayət qədərdir, bəli. Amma yenə də məncə bütün lokal kuboku qazanan özünə lazım olan məncə 2012-ci ildən 2011-ci ildən bəri yəni qazana bilmədiyi bir kubok var. O da Çempionlar Liqası kubokudur. Yəni Barcelona-dan başqa bir yerdə qazanmayıb onu. Yox, bu qədər də yaxın olmamışdı bu. Yaxın, bəli, yaxın. Çünki rəqib də biraz yəni bəli, onların stilinə uyğun olan bir komandadır. İki səviyyə aşağıda. Bəli, bəli. Ona görə də 80-in 20-yə mən deyərdim bunlar daha yaxındılar. Amma 90 dəqiqədir finaldır, yəni hər şey olur. Hər şey olur, əlbəttə ki, hər şey olur. Bəli, bəli. Bavariya Chelsea finalı vəziyyət hamının yadındadırsa, orada ki, yəni oxşar bir final gözləyirəm. Dominasiya olaraq, yəni komandanın bir komandanın digərinə dominasiya olaraq oxşar bir final gözləyirəm. Sən deyirsən ki, onda əgər bu treble, bu il treble gəlsə, həm Guardiola doyacaq, yəni biraz belə deyək də, bəs deyəcək. Yeni bir hansısa bir yeni çağırış istəyər olsun da. Oynamıram. Ələkbər, bu deməli bu ilki motivasiya bəs keçən il çempionluqdan sonra. Hı-hı. Artıq rəqib də
Liverpool deyildi. Hı-hı. Bu iki motivasiyanı davam elətdirə bilməz. Çünki bu da onları həqiqətən Premier Liqaya motivasiya eləmək çətin məsələdir. Ki Arsenal'da 8 xal qabağdaydı, hətta bir ara 11 xal qabağdaydı. Yəni bu ilkini bacarıbsa səncə gələcəkdə onu yenidən təkrarlaya bilər. Yəni arz belə pis çıxmasın. Arsenal özü titulərdən verib. Yəni 248 gün lider olub, bəli. Çempion olmamaqla Premier Liqa rekordunu qırdı. Yəni axır ki o mənfi şeylərdə biz yoxuq. Yəni bir dənə şeydə. O boxing deyil, lider yani, girən Liverpool, çempion olmayan Liverpool. Axır ki Arsenal bir yerdə seçildi. Arda o 2-2-lər var idi. Yəni arda 3 dənə arda deyilsə, qol deyilsə. Onlar olmasaydı, biz bu dəqiqə ağızda olsun Pep'dən danışmayacaqdıq. Əksinə, bəlkə də Pepe biraz... Ama City'nin o Everton, Brentford xalq yerdə olmasaydı. O da düzdür, amma yenə də onlar dünya çempionatına əvvəl olub. Yəni Brentford, yəni 1-2. Yəni, mən inanmıram ki, Arsenal indi... bu büdürəməsəydi biz indi tərifləyəcəydik burada Pepe. Əksinə biz Pepe biraz bəlkə pardasa bir nəsə ona irad bildirərdi ki, yəni bu komandadan. Amma yəni Arsenal belə şərait yaratdı ki, indi biz onlara qalib kimi. Biraz xoşbəxtlidir ki, rəqibi Arsenal idi də biraz. Bəli, çünki Arsenal tab gətirə bilmədi də sona qədər, yəni tab gətirə bilmədi. Amma Arsenal üçün də mövsüm uğur yetirməmirə bu gənc heyət. Əlbəttə ki. Bu sudu yəndənə başa işləmiş. Arsenal. Okey, Əkbər, sənə sualım belə olacaq ki, yes. Bizim Premier Liqada Ferguson kimi, daha sonra Arsene Wenger kimi əfsanəvi baş məşqçilər var. Yəni son illəri damğa vuran. Biri bir klubu yenidən yaratdı deyə bilərik. Digəri isə yeni bir fəlsəfə gətirdi İngiltərə futboluna ki, yəni o darıxdırıcı İngiltərə futbolunu bir növ dəyişdi öz futbol fəlsəfəsi. Ferguson challenger-ədi adam. Arsene Wenger isə odur. Və bu iki məhsulun rəqabətindən sonra biz son illərdə Klopp və Guardiola rəqabəti görürük. Amma Guardiola'nın... Rəqabət olmadı o. Rəqabət olmadı. Biraz haqsız rəqabət oldu bu. Yəni Guardiola'nın İngiltərə futboluna təsiri. Guardiola bu əfsanəvi baş məhsullar arasında hardadır? Bu artıq belə deyir, rəsmi çempionluq. Mənə görə zirvədədir. Düzdür, Fergiçilər, Manklar biraz deyə bilər ki, bəsdə də Liverpool-dursan, yenə başlayırsan, amma həqiqətən də yəni, o... Pul faktorunu deyirsinizsə, heç komanda pul xərcləyib. Ferguson'u, Manchester'ını deyirsinizsə, o arada az xərcləməyib. City son günlərə baxırıq, biz verişdən qabağa danışdıq ki, doğru futbolcu yatırmayıblar. Düzdür, əvvəl deyirlər, Grealish nədir, 100 milyonluq balon, ehtiyatlı qoyub orada. Baxırsan ki, Grealish indi açar oyuncuların birini çevirib, çempionluq yolunda. Elə Liverpool maçı olsun, Arsenal maçı olsun, Grealish şortnotdur adamlar. Old Trafford'da da dururlar. Real Madrid maçında çox super. Yəni, İkinci... etatda. Yəni ona qoyuram bir kənara. Yəni belə deyək də o Premier Liqadan danışırıq. Yəni Grealishin çox böyük bir əhəmiyyəti xüsusən ikinci dövrədə. Həm də digər məşqçilərin nisbətən məsələn İspaniyada birbaşa gətirdi. Həm İspaniya futboluna damğa vurdu, həm İspaniya millisi hökmranlıq elədi çox, yəni uzun illər. Almaniya getdi, Almaniya futbolunda Almaniya millisinin oyun sistemini. Millilər kubok qazandı da. İndi İngiltərədə çox yaxındır, bir final uduzdu, amma yəqin ki, görünür ki, heyətdən də görünür ki, İngiltərə qabadaşı 2-3 futboldan birini aparacaq. Heyətin var City-lər, Stones var, Walker var, Foden var orada, yəni fayda verən futbolçu. Yəni, toxunuş olaraq zirvədə olduğunu deyirsən, yəni, uğurların yanında bunu dəstəkləyir. Yəni, bir belə deyək də, bir baş məhzçi kubok qazanmadı, çox belə ona takmıram tüklər demişdi, amma... Guardiola'da hər ikisi var. Adam həm kubokun qazanır, həm də dəyişir. Futbol dəyişir və baxırsan ki, o gündə bir şey çıxar adam, hokka çıxarır, filan düzüyüş, filan bəhmək şey. Rahat batır da belə deyək də, rahat batır. Çox rahat şəkildə idarə edir və bu məsəl üçün İngiltərə, bir ara deyirdik də, İngiltərə liqasında hər komanda bunu bacara bilməz, bla bla, Ferguson dövründə 3 dənə çempionluq komanda var, Manchester'dən sonra bunu heç kimi eləməz, treble çətin bir şeydən baxırsan ki, Pep bunu çox asan göstərir. Hamısını qıra-qıra gəlir bütün rekordları. Yəni çox asan göstərir, yəni belə şey çətindir də, biraz da Liverpool, biraz challenge-də var, amma O bir də Əli Əkbər demiş, yəni bu qədər uğurdan sonra motivasiya eləmək də çəsindir oyuncuları. Yəni onlar adam, o məncə əsas iş odur. Soyunma otağının arxasındakı indi City bir videoda yayımladı o çempionluqla bağlı ki, necə motivasiya eləyir. Məsəl üçün bir dəfə görsən ki, icazə verir ki, tutaq ki, Ruben Dias danışsın özü oyuncularla bir yerdən. Və o soyunma otağı görüntülərini görəndən sonra istəyirsən ki, yəni bu adam meydanda da okey iş görür. Yəni o taktiki düzlüklər, dəyişikliklər onun yəni damdanmaq olmaz amma meydandan qırağda o məşq zamanı və soyunma otağında gördüyü iş, meydanda gördüyü işdən daha çətindir. Niyə Əli Əkbər dedi kimi? Yəni, bu oyuncuları motivasiya eləmək. 5 dənə Kevin De Bruyne qazarı məsəl üçün. 6-cıya onu motivasiya eləmək. Artıq belə deyək, onu meydana çıxardıb oynatmaqdan daha çətin bir şeydir. Bəli, əlbəttə. Çempionlar Liqası da bilindi artıq dünənki Newcastle qələbəsindən sonra. Newcastle 20 il sonra, yox, bir xaldan sonra, əstəğfurullah.
Amma çox bir, çox bir tərəfli oyun getdi də, qələbəyə bərabər bir şey idi. Leicester'ın demək olar ki, heç bir 20 sonra Newcastle United Çempionlar Liqasında gəldi. Elə birinci, investisiyanın birinci mövsümündə. Buradan Newcastle'ı, Eddie Howe'u, hansı ki gələndə 11-15 xal yığmışdı Newcastle. Həm liqada saxladı. 19-cu yerdə idi. Bəli, bəli. Növbəti mövsümdə Çempionlar Liqasına. Aşağı yuxarı eyni oldu. Bir də Manchester United'ı yəqin ki, 2 dənə ev oyunu var. O 2 dənə ev oyunu bircə birincə xal götürsə bəs eləyir. Ya Manchester United-də sayaq. Manchester United-də sayaq. Dördlüyümüz də bəllidir. Genel Çempionlar Liqasında bu 4 komanda olacaq. Nə artıq, nə əksik. Ələkbər, sənə Newcastle United cəhətdən, yəni bu transformasiya çox da belə deyək, pul xərcləmədilər. Nə məndə çox pul xərcləmədilər. Yəni bunu qısa bir müddətdə bacardılar və İsaq gəldi. Bruno keçən də var idi amma. Bruno Gimareş səfər eləməsə keçən yanvarında gəldi. Amma yəni Eddie Howe-ya sadəcə vaxt verib. Botman gəldi bu il. Botman gəldi. Bəli, Botman da çox yəni əsas oyunçulardan biridir belə deyək. Yəni belə deyim də Eddie Howe, yəni Eddie Howe belə məşqçilərdəndir ki, ona vaxt lazımdır. Necə ki biz Bournemouth-da görmüşük ki, neçə ildir çalışıb Premier Liqaya onları çıxardıb, bir neçə ildir Premier Liqada saxladı. Yaxşı idi Bournemouth. Bəli, bəli, Premier Liqada saxladı onları. Şübhə yəni özünə məxsus bir stilləri var idi. Ona görə də yəni yaxşı ki Newcastle rəhbərliyi ona vaxt verib. Yəni bəhrəsini gördü. İdarəçilik City kimi doğru yöndə getdiyini fikirləşirsən. Bəli, bəli. Mən də çox güman ki, kifayət qədər səviyyəli transferlər gözləniləcək onlardan. 200 milyon xərcləsələr bəsdir də yəni. Çempionlar Liqası da var. Bəli, çox gözəl. Məncə Fransa çempionatından bir neçə dənə top transfer edəcəklər. Biraz da İtaliyadan götürərlər məncə. İtaliyadan mən sadəcə bilmirəm kimi götürə bilərlər, kimlə maraqlanırlar. Hələ bir dənə söz söhbət. Bir qırmızı qara formada bir Portuqaliyalı uşaq var. Sol. Niyə də olmasın? Niyə də olmasın? O getməz o. Rəqabətli liqa. Getməz. Yəni sabahda zətdə kontraktı da uzadı. Yəni gedən deyil, qalacaq bizlikdir. Yəni ona görə də məncə bir Milanımız da. Yəni yenə də deyirəm, Newcastle məncə kifayət qədər ciddi bir oyunçu olacaq transfer pəncərəsində. Və onlardan möhtəşəm transferlər gözləyirəm. İngiltərə daxilində də ola bilər, kənarında da. Daxilində də bilmirəm, açıqam. Bir neçə dənə... Alarm köyünü qoyuram oraya, o başqa bir sıra. Bəlkə daha aşağı yerlərdə gedən komandalardan kimsə görür. Challenge olar o, yəni 30 yaşdan sonra Newcastle şəhərində. Bəli, bəli. Həm də biraz şey olar. Alan Shearer fason bir şey. Tottenham azarkeşləri Kane-i qədər dəsəbləşməz, məsəl üçün, Newcastle getsə. Bəli, düzdür. Mən deyərlər ki, Kane qardaşım, biz səninlə savayıb bu oyuncuları alacaq və top oynayacaq yenə. Məndə yəni belə deyək, yeni bir challenge karyerada, yeni bir motivasiya, həm də ki Newcastle şəhərində futbolla nəfəs alan şeydir. Şəhərdə bir dənə futboldur, bir də futbol stadionunun yanında Alan Shearer'in pubu var. Başqa heç nə yoxdur. Həqiqətən heç nə yoxdur. Çox boş şəhərdir. Yəni belə. Əkbər, sənə də əzəli rəqib sizi qabaqladı və demək olar ki şəxs keçən həftə gəldi Manchester United. Biraz da orada Liverpool oyuna toxunarsan, Aston Villa ilə ki, hakim, yəni növbəti hakim biabırçılığı oldu orada. Ki, mən belə bir şey görməmişdim ki, Ələkbər. Orada yəni qapı oyun ortasında soyunur və göstərir. Orada iz var, bildiyin, yəni təpin izi. Biz amma, o məhəllə-məhəllədə futbol oyununa göstərirdi. Yəni var da var burada, o da var, bu da var. Nə qədər texnologiya olsa, yəni hakim həqiqətən dirəşir. Alisson elə göstərir, ayağını bir də qanqır. Alisson elə göstərən yerdə bir dənə buraca idi ki, qapı. Yəni belə vurdu, belə şiddətlə vurdu yəni. Amma alınmadı. Rəzalət. Hakim yanına rəzalət. Liverpool da belə möhtəşəm oynamadı. Amma imini Roberto Firmino formasını onda saxlamışam. Yəni, super. Yəni, adam girdi. Yəni, son oyunda da öz vida maçında fərqləndi. Yəni, imini sırf bu məsələyə görə biraz sakitləşir ki, olsun, amma Firmino vurdu. Çox emosional bir anlar yaşandı. Oyuna gəlincə isə həqiqətən də o Aston Villa'dan bu cür müqavimət gözləyirəm. Liverpool qələbə qazanmalıydı. Mütləq qələbə qazanmalıydı. Çünki gətirir. Aston Villa da xal lazımdır Avropa üçün. Yəni onlar da Brighton'la mübarizə aparırlar. Amma bir şey var. Tottenham-dan oyunu var. Yəni Tottenham məğlub olmuş idi. Aston Villa'nın bir itirəsi bir şey yox idi. Yenə də orada qaldı. Son həftə öndə girirdi Aston Villa özü çünki özü Tottenham olmuşdu ki, kötür əvvəl. Amma baxdım belə ki, yəni Liverpool'da da o şey düzdür, çalışdılar, vuruşdular, 10 dəqiqədə artdılar, olmadı. Nəsə xeyir olsun Avropa liqamız. Yaxşı, sən də onda biraz Ten Hag'ın işindən danış da. Yəni burada Ed Hoğ'un işindən danışdı Ələkbər. Sən də biraz Ten Hag'ın işindən. Ten Hag'ın işindən necə danışım? Birinci növbədə onu deyim ki, yəni deyəcəklər ki, yenə bəsdir bu qədər hater olma. Hater'da əlaqəsi yoxdur. United'in 4-lüyü olmasa bir Liverpool'un qoyunu oxudu başqa işlə. İkinci məsələ. Amma bir şey var. Ten Hag məsələsidir. Adam bütün krizləri həll elədi bu mövsüm. 2 turdan sonra Brentford rəzalətindən sonra adam Liverpool qarşısında bir komanda çıxartdı. Utdular. Sonra 6-7 turcu mandalar. Arsenal da orada utdular. City-yə uduzdular, sonra təzdən başladı vurdumağa. Yəni,
Sonra Mundial'a kimi yine toparladı komanda. Villa'ya uduzdu, tezden United bu nedir falan filan. Ronaldo krize geldi, yine toparladı. Fevral'da 7-0 geldi. Yani 7-0'dan sonra, 7-0'dan sonra Betis'i dağıttılar. 4-1 eyni. Ama Liga'da bir ay bir den gol vurdu. Gol vurmadılar, gol da vurmadılar. Yani orada Betis'e ama arada bir Kubok da kazandılar. Yani Ten Hag'ın iç mevsimi eyvallah işte. Bundan sonra Kubok'u da var koltuğunda. Sabah geldi kapta City'ye de odusular yine. Lap bir 4-5 hala odusu. Ama olsalar süper olacak. Şiliye de bilir. Belki 90 ne geldi bilmiyorum yani, ama futbolu. Yani Belediğimde United bir bu mevsim tam uğurlu sayma var. Niye? Kubok'tan ilave 4'lük. Çok az adam tahmin ediyorlar ki 4'lük de olacak. Çünkü biz tereddütlüydü kamanda. O 4 yani Chelsea'nin yani, Liverpool için bile gözlemir de. Mövsümün evvelinde yani. Chelsea 4'lüğün favoritiydi. Niye? Thomas Tuchel. Yani pis kesen sezonun ardından transferler ve artık Tuchel'e öz işini göstermeliydi. Son günü transferler mesela. Tuchel'in adı kamandan seviyesi 5'liydi. Ya son günde Aubameyang'ın adı geldi de onun da. Yani Werner'i gönderdi, Aubameyang'ın adı geldi. Tuchel nese ilerleyeceydi bu mövsüm. Çünkü kesen mövsüm çok yani pis geçmişti de olar tüyün. Bu mövsüm nese olacaktı. Liverpool transferlerinden sonra Liverpool bu mövsüm artık 4'lüğün namzeliydi. Bunların biraz böyle performansının düşmeyi ve Arsenal'ın oraya girmeyinde başka ama yine de yani oraya gözlenmeden Newcastle girdi, Arsenal gözlenmedi oraya girdi. Ama yine de Ten Hag United 4'lüğünde Ten Hag yani o şey kim düşmedi. De. Liverpool sesi kimi onlar performansı yine aşağı düşmediler. Orada bir sen dediği kimi kaos var idi. Oradan çıkıp bilmeye de bilirdi. Galardı, Lişip Galardı orada Ronaldo ezilirdi Ronaldo'ya. Necə ki, məsəl üçün Graham Potter əzildi oyunculara, o transferlərə əzildi, bazara bilmədi, çıxa bilmədi orada. İndi Lampard bazara bilmir. Klopp da ki, performans ala bilmədi oyunculardan. Klopp'u biraz qınanmaq da düzgün deyil, amma gələn mövsüm artıq Klopp nəsə eləməsə, Klopp'u qınanmaq olar gələn mövsüm. O ayrı məsələ. United məsələsini nə qeyd edirəm? Yəni, düzdür, son həftələrdə biraz başladılar o klasik Ten Hag dövrlərində o ayaqsa görmüşdü bunu. Amma qol buraxmadan udurlar. Son həftələrdə başladılar uzunmağa və problemə yaşamağa çatdırmamağa mövsüm. Amma yenə də bu 2 dənə oyun oldu ki, Wolves və Bournemouth maçları həqiqətən onu tam dişən görürdü. Biraz da DX-yə təşəkkür eləsinlər məncə. Biraz da şey məsələsi var idi, o rəqiblər iddiasız idi, onun da təsiri vardı açıq deyək. Çünki liqada qalmışdı əgər ki, komanda Wolves və Bournemouth da. Düzdür ki, yenə deyirəm, həmin komanda məqlub eləmək komandalar var, sağ olsunlar, səfərdə uduzublar. Amma yəni orada günahkar özüdür Liverpool ki, niyə 4-də düşmədi? Yəni, bəlkə də bu məsləhətçi yəni, budur, niyə? Sırf Bournemouth səfərinə görə düşənmədi. Bournemouth səfərində qoyduğu 3 xala görə bir xal günləri, bəlkə sıxardı. Bir xal olsaydı, bəlkə bu günü yəni sıxmaq ümid eləyə bilərdi də, amma belə deyə. Amma bəlkə Liverpoolun xeyrisi budur, çünki yenilənmə var. Görək də, gələn il Avroliqa, Ələşbər, Dublindədir. Dublində Liverpool şəhərinə yaxındır. Çeqinə qarşı Wimbledon də. Çox əziyyət çəkməz də. Niyə, Wimbledon? Dublin Liverpool daha yaxındır nəinki. Nəinki London. Nəinki London. Ələkbər, elə Bournemouth demiş, biraz da liqada qalmaq uğruna mübarizədən danışaq. Hansı ki, biz Southampton'ı artıq yola salmışıq. Burada vəziyyət necədir? Dünənki bir xaldan sonra artıq Leicester. Leicester, Everton, Leeds. Bəli, Leicester, Everton, Leeds 3-ü arasında keçəcək. Everton son turda evdədir. Bournemouth'dan evdə oynayır. Yəni, Bournemouth artıq liqada qalıb. Bournemouth üçün heç bir şey lazım deyil. Amma Yerimina'nın 99-cu dəqiqədə vurduğu gol bəlkə də Everton'u liqada saxladı. Niyə? Wolverhampton səfərində 99-cu dəqiqədə vurduğu qolla Leicester də dünənləri nə qədər də meydanda görsənməsə də bir xal bir xaldır. Yəni qənimətdir. Böyük şeydir onlar üçün bəli. Amma Leeds 1-0 önə keçdiyi maçda orada da bir gülməli hadisə baş verdi. Yəni gülməli deyəndə burdan EF-yə səslənirəm ki, qardaş bu meydanın kənarda cəhənnəm, meydanın içində hakimə rüşvət verdilər. Yəni bu qədər də yəni bu 6 milyardlıq liqa belə olmaz da. Sən orada birbaşa hakimə meydan oyunun ortasında pul verdi. Dedi ki, qoy bunu cibə. Gördünüz də episodu yəni, yəqin ki. Semer də yerdən pul tapdı hakimə verdi ki, qoy cibə. Səhlikdir. Öyə dördüncü hakimə. Ha. 1-0 önə keçməyinə baxmayaraq, yorğun, Alkmaar səfərindən gəlmiş, heç bir iddiası olmayan. Bəzilər burada demişdi onu. West Ham United-ə 3 qol, yəni geri dönüş eləmək imkanı verdilər, 3-1 uduzdular. Məncə, onlar London səfərində artıq liqadan düşdülər. 100%. Kimlə oynayırlar sonuncu tur? Tottenham'dan evdə oynayırlar. Məncə, Utsalar belə orada Everton utsa yenə düşürlər. Məncə, Everton Everton bir sənəcə olsun. Leeds 3 top fərqlə olsun. Everton keçəcəksən. Hətta Leicester top fərqi yaxşıdır ha. Leeds qalacaq hələ. Leeds qalacaq. Bəli. Çox sürpriz bir şeydir. Everton Bournemouth udursun, Leicester də West Ham udursun. Bournemouth niyə? Yəni Bournemouth belə komandadır ki, axıra kimi oynayacaq. Oynayacaq amma bu Everton hələ belə yəni İngiltərədir. Everton yəni şərəf məsələsi. Hə olsun da şərəf məsələsi deyəndə ki, bu həddə çatdırıb ki, demək ki, o yəni biraz çatışmır Premier Liqada. Necə? Premier Liqada çatışmır. Hansı Everton? Mən düşmə vaxtıdır.
refresh olmaq üçün. Məncə də vaxtıdır. Tək düşsünlər, düşsələr sənin. Sən sürpriz olar deyirsən ki, Leeds yerinə Everton düşər. Leeds qalar. Mən belə fikirləşirəm. Amma Leicester-i düşürdürsən. Yəni çox güman ki, çünki Leicester yəni hər üç komanda da yəni məşə dəyişiklik olub. Amma Sam Allardyce-dəki Leeds-də yəni görürsən ki, hər oyun maçda yəni mübarizə aparır, gol vurur, önə keçir. Yəni davamı mən orada daha çox qeyd edərdim ki, Everton-a məqsəd yaradı. Evet, sonda çoxdandan gəlib. Yəni nisbətən yəni buna baxanda sonda biz futbol oynamır. Ən azından Leeds Everton oynayır. Çox sevirəm. Everton bilirik də bu Shondice-da yəni. Ona görə keçsin aşağı. Everton yetə Leeds-ə də baxırsan danışırıq biz. Hücum önümü komanda Leeds-də, amma baxıb bərbaddılar. Yəni Shondice qalsa liqada, yəni Burnley-də gəlir, biraz Neto çıxacaq da Burnley-ə qarşı oynamaq. Tək ki sən deyən olsun, yəni mən istəyirəm, yəni Leeds qalsın, Everton getsin. Yəni çox sürpriz təxmin idi. Yəni mən istəyirəm, yəni. Amma sən məndə eyni fikirdəsən də, yəni Leeds ilə Leicester getdi. Leicester yox. Mən Leeds Leeds getdi. Niyə Leicester yoxdur? Yox, axırıncı oyun Everton Bournemouth-da, yəni komanda. Şey yəni bir şey var da. Oldu bir nəticəsi bitdi Everton oyunu. Yəni Bournemouth-dan da böyük ehtimal heçiz ola bilər. Leicester əgər West Ham evdə uçsa, top fərqindən qalır. Qutardı getdi. Biri -17, biri -20-dir. Top fərqindən qalır. Leeds-in orada top fərqi bərbaddır. Onda burada hər şey West Ham-in qeyrətinə qalıb. Da onun yerində olsa. Həll edə bilərdi. Yəni bütün o taliyi həll edə bilər West Ham. Və bir şey var ki, mən ona görə sıxırdım dünən Leicester-in bir xalın ki. Mən əksinə düşünürəm ki, Everton rahat qələbə qazanacaq. 2-0, 3-0. Yox, inanmıram. Çünki bilirsən niyə? Bu, yəni o şəhər şey söhbəti var yəni. Əslində Everton yəni o mən elə fikirləşdim. Məsələ bir şey. O deyil. Şəhər bu Avroviza qəbul edib. O şəhərdə şəhəri qal məsələlərsə. Şəhərin bir komandası sürür. İndi o itdə yəni o müharibə söhbətinə görə təklif ediblər. Onu keç. İndi mən o səs gəlmələr orada da. Ayrı məsələ. Amma bir sənə də məsələ burada. Everton aspektində. Everton dəfələrlə bu dövrlərdə 92-dən bu yana Premier Liqada 4-5 bu yarışda olub. Həmişədən qalıb, bəxtəbək qalıb. Elə bir rəqibləri şey elib qalıb. Bir dəfə özü saxlayıb, özü udub qalıb. Digərlərində Chelsea buna kömək edib. Əslində, hər ikisində Chelsea buna kömək. İndi Chelsea yoxdur da. Yəni, bəlkə West Ham idi, başqa qərib London klubu, Şərqi London, nəsə. Amma sən də yəni, Evertonu salırsan onda, Leeds-lə bərabər, Leicester desən qalar. Yəni, mən istəyirəm Leeds qalsın, ikisi rədd olub geçsin. Çobu çıxsa da, Everton ümumiyyətlə rədd olub geçsin. Amma baxıram ki, Everton daha real görünür qalmağı. Çünki mən yenə fikrimdəyəm, Leeds ilə Leicester-in Southampton-a qoşacağını düşündüm. Lille. Leeds-Leicester. Okey, keçək onda həftənin ənlərinə. Biz həftənin komandası... Brentford. Belə deyək... Harry Kane-in qolu. Arnold'un kopyası. Həftənin komandası Nottingham Forest-ə qoymalı. London səfərində geri dönüş elədi. Tony Sis və Qərbi Londonun bu il ən yuxarıda qutaracaq, yəni Crystal London, Palace, Fulham və London, Tottenham var axarada. Tottenham müstədlər. Keçdi Tottenham. Tottenham keçdilər. Və Chelsea, Qərbi London komandaları, bir ən yüksək qutaran Brentforddur və bir Twitter paylaşımı var ki, Qərbi London ağ qırmızıdır. Ne deyir ki, Cənubi London ağ qırmızıdır. Brentford, möhtəşəm geri dönüş, super oyun ki, belə deyil. Adamın Avropa şansları var ha bu arada. Son həftə City. Son həftəyə kimi şey eləyirlər onları. Həftənin qolu baxımlılıq baxımından Harry Kane'in cərimə zərbəsindən pasdan sonra vurduğu möhtəşəm gol, amma mənalılıq baxımından 99-cu dəqiqədə bir şəhərə ümid verdi. Bir şəhərə ümid verdi konkret. Roberto Firmino canım mənim. Roberto Firmino əgər bir dənə vursaydı, yəni çox böyük məmnuniyyətlə Roberto Firmino seçərdik. Bu arada Kloppun şeydir. Onda həftənin qolunu okey Kane-ə verək. Həftənin oyunçusu 20 minə deyək. Niyə? Çünki bir şəhərə ümid verdi 99-cu dəqiqədə. Yəni burada demokratiya yoxdur da onsuz da, yəni yeri minə deyilsə, yeri minə olmalıdır. Bu sanda. Və? Həftənin qapıcısı mən David De Gea vurğulayardım. Niyə? Çünki o clean sheet çox vacib idi Bournemouth səfərində. Yəni 3-4 dənə rahat təpədə epizodu çıxartdı və son 2 turda, hansı ki Chelsea və Fulham, yəni nə qədər də kağız üstündə öz meydanında çətin oyunlardır, Chelsea'nin sağ solu bilinmir. Bu rahatlatdı komandanı və bir xal artıq kifayətdir ki, Manchester United bu mövsümü, yəni ağrılı-acılı mövsümü yaxşı nöqtələsin, dörtlükdə nöqtələsin. Belə həftənin baş məşqçisi də Thomas Frank-ı seçirəm, imkan verdi. Okey, Thomas Frank. Şey deyil, Steve Cooper də seçmək var. Steve Cooper, saxadır. Olar, olar, Steve Cooper. Yəni bu komandanı saxlamaq çox böyük bir bacarıq tələb edir həqiqətən ki, kimləri komandaya gətir. Həqiqətən yəni komandada itiyəsini tanımır da. 30 dənə transfer bir komandaya eləməzlər. Ki, yəni Chelsea də var idi. Gördü ki, Chelsea də hələ alınmadı. O yox, oyunçular soyunma otağının kənarında, yəni nəzərdə tutulmayıb deyə o müdrik zat 100 milyonluq oyunçular şeydən o soyunma otağının kənarında yəni dəyişirlər ki, bu qədər yer yoxdur. Okay, Bergkamp'ın həftənin ənləri bu qədər. Keçək Premier Liqamızın bu il, bu mövsüm
son turuna və orada təxminlərimizi eləyək. Hansı ki 3-4 dənə çox vacib oyun var və bütün oyunlar eyni vaxtda başlayacaq. Premier Liqaya xas bazar günü. Hə? Bəli, bazar günü. Bizə burada maraqlıdır bu düşmə qalma məsələləri əsas. Başlayaq Arsenal Wolverhampton. Çox rahat, hər iki komanda rahatdır. Gol gol. Mən bol qollu qarşılaşma gözləyirəm bu rahatlığın nəticəsi olaraq. Gol gol. Mən fikirləşirəm ki, Wolverhampton uduzmaz. Uduzmaz deyirsən. Arsenal eləməz də. Finalda bir yaxşı Arsenal bir çox az əşişlərə bir yaxşı çox sağ olun deməz mövsümü sonra. 4-2, 5-4-1 belə bir şey bitər. Mən bol qol deyirəm. Kim udar udar özü bilər. Kim udar udar nədir? Formasını geyinmirsən. Aston Villa Brighton. Bu Avroliqa Aston Villa maraqlıdır. Avropa daha doğrusu. Brighton getdi bu arada. Brighton amma yox. Brighton Avropaya getdi. Orada Dezeb de dedi ki, biz konferans yox, Avropa Liqası istəyirik. Yəni o sual altında da hələdir. City-nə bir xalap həll edəcək də. Təmiz qələbə Aston Villa. Aston Villa təmiz qələbə. Aston Villa uduzmaz. Mən hər iki komanda fərqlənər deyirəm. Bir dəqiqə Aston Villa ETC vs Brentford-un şansı qalır da. Aston Villa ETC eləsə Brentford-un 7-ci şansı qalır da konferans liqası. Bəli, qalır. Ha, onda Aston Villa X. Aston Villa ETC deyirsən. Okay. Brentford Manchester City. Bir. Brentford easy win. Bu arada Brentford bu ilə udur City-ni. Hə, məncə City... City-ni yecən ev məqlubiyyəti. City məncə... Amma Ivan Toni yoxdur, gol. Onu da deyək. City-nin 2 golu. Ivan Toni yoxdur. Amma FA finalına bir həftə bir risk eləməzdir. Yəni, Ivan Toni olmasa, məncə Brentford utsun. Mən də, mən qol-qol fikirləşəm. Olacaq, donsdur qol-qol. Chelsea Newcastle, rahat 2. Hələ bu qədər rahat iş olmamışdır. Rahat 1. Çünki Newcastle rahat deyir. Təmiz X. Təmiz X. Ya da ISO, X ya da 1. Chelsea uduzmaz. Nə oldu ya, birimiz 1 dedi. Chelsea uduzmaz. Chelsea uduzmaz, qardaş. Uduzmaz. Chelsea uduzmaz, həqiqətən, yəni bu mövsüm. Nə vaxt demişəm, həmçə uduzub ya la. Okey, Crystal Palace, Nottingham Forest. 2 rahatlamış komanda yenə. Mən qol-qol olacağım fikirləşirəm. 2 yarım. Bu il səfərə qələbəsi yoxdur, bəlkə burada. 2 yarım 6. 2 yarım 6 deyirsən. Amma Crystal Palace, bu babamız gələndən Tapatolu qarşı. Hə, amma yenə də 6. Vura vura. Everton Bournemouth. X. Mən həftən banko 1 deyirəm. Həftən banko 2. X2. X2 məndə. Leeds United Tottenham. 1. Təmiz 1. Mən Tottenham 2 gol vurar fikirləşirəm. 4-3. 2 gol fikirləşirəm. Çünki yəni Leeds yəni top da Allahın bədbəxti 5 şansın vardı. Ehtimal yoxdur da. Amma heç də o birisi o məsələn X-yə girdi. Everton da 2-0-dur artıq yəni. Nə bir şey var, 2-nə var. Yox, yəni ikisi elə girsə. Bir də 2-0 bu girsə, o heç-heçə girsə. Bir şey var. O başqa məsələ. O sıxacaq. Leicester West Ham. Gol gol 4 plus qəşəng bir dənə qırğın. Mən də bol gol olacağını fikirləşirəm. Çünki Leeds kimi Leicester də saxlaya bilmir müdafiə. West Ham-ın ən azından bir gol. Bir gol. Hıh. Onda gol gol deyəndə, yəni Leicester vurar. West Ham bir gol. Desən Leicester vura bilməz. Birdən də. Həll edici oyunda. Okay, 2 dənə də rahat oyundan qutaraq. Manchester United Fulham. Mitrovic qol vurar deyirəm, başqa etsin. United, qol. Mitrovicin o FA Kubokundan qalan o abujnikli serbin, bir serb yaxşı, belə bir şey qalıbsa qol vurar. Belə bir şey deyim sənə, əgər Chelsea möcüzəvi şəkildə qayıb iləsə Old Traffordda, bu oyuna nə deyərsən? Bu oyuna X deyirəm. Yenə, amma X də yenə sərf edirdi o ara. Yəni siz, yəni siz möcüzələr lazımdır, yəni o Alisson qolundan da tərəfə lazımdır. İki London klubuna ümid edirik. Məsələ birinə, yəni ölüdən can istəyirsən. Heçəsə yəni heçəsə eləyərə Fulham eləməz. Okay, Southampton Liverpool bu da çox gol. Liverpool. Salah hat-trick. Çox gol gözləyirəm bu qarşılaşmada. Okay, gələn həftə biz mövsümün komanda əllərini seçəcəyik. Qapanış turu. Yəni mövsümün əllərinə daxil hansı ki namizədlər var? Ən yaxşı gənc oyunçusu, ən yaxşı oyunçusu, ən yaxşı baş məhçi. Onları müzakirə edəcəyik, kim daha çox layiqdir. Onlar da danışırlar, Championship Championship-dən gələcək komandamız bəlli olacaq. Bir də ümumi mövsümün mənzərəsi. Komandalarla gedərik ki, indi Top 6 olsun, digər Aston Villa olsun, Brighton olsun. Biraz uzun verilik təşəkkür edin. Son yerləşdirmək üçün. Okey. Bu həftəlik bizdən bu qədər. Bir qaçayın sponsorluğu ilə T-Time izlədiniz. YouTube kanalımıza abunə olun və bildirimləri açın ki, növbəti buraxılışlarımızdan xəbərdar olasınız. Bir də şərhlərinizi də qeyd eləməyi unutmayın. Sağ olun. Sağ olun.